Beynəlxalq cinayətlərin qarşısının alınması və onları törədən şəxslərin cəzalandırılması beynəlxalq birlik qarşısında duran ən ümdə vəzifələrdən biridir. Ərazisində bu cür hadisələr törədilən Azərbaycan da bu proseslərdən kənarda qala bilməz. Bunu nəzərə alaraq, hazırda beynəlxalq cinayətlərin qarşısının alınması və onların cəzalandırılması haqqında qanun layihəsi üzərində ciddi işlər aparılır. Bunun Səs TV müsahibəsində Milli Məclisin İnzibati və Hərbi Qanunvericilik Şöbəsinin müdiri Hüquq Elmləri doktoru Nizami Səfərov deyib. Onun sözlərinə görə, qanun layihəsi Milli Məclis və Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası arasında əməkdaşlıq haqqında anlaşma memorandumu çərçivəsində həyata keçirilən soyqırım və etnik təmizləmə cinayətlərinin dünya səviyyəsində tanınmasının hüquqi aspektlərinin öyrənilməsi layihəsi çərçivəsində hazırlanır. Hal-hazırda ən mühüm qanun layihələrindən biri beynəlxalq cinayətlərin qarşısının alınması və onların cəzalandırılması haqqında layihə üzərində ciddi işlər aparılır. Nəzərə almaq lazımdır ki, belə bir qanun layihəsinin fundamental empirik bazası var. Əgər biz inkişaf etmiş xarici dövlətlərin qanunvericiliyinə nəzərə salsaq, görərik ki, son 15 ildə bir çox ölkələrdə eyni qəbildən olan qanunlar qəbul edilib. Buna misal olaraq, Almaniyanın Beynəlxalq Hüquq Əleyhinə Cinayətlər Məcəlləsini, Niderland Krallığının Beynəlxalq Cinayətlər Haqqında 2003-cü ildə qəbul etdiyi qanunu, Kanadanın Hərbi Cinayətlər və İnsanlıq Əleyhinə 2000-ci ildə qəbul etdiyi qanunu, Yeni Zelandiyanın, Avstraliyanın və bir sıra inkişaf etmiş ölkələrin qanunvericiliyini qeyd etmək olar. Ən mühüm məsələlərdən biri ondan ibarətdir ki, biz təkcə xarici devletlerin dövlət öz qanunvericiliyini nəzərdən keçirmirik. Həmçinin Birləşmiş Millətlər Təşkilatının Beynəlxalq Hüquq Komissiyasının cari işləri və mövcud olan və fəaliyyət göstərən beynəlxalq cinayət tribunallarının prezident hüququ nəzərdən keçirilir. Qanun layihəsində mövcud olan yeniliklərdən söz açan Nizami Səfərov qeyd edib ki, bu yeniliklərdən biri təcavüz anlayışıdır. Bu yeniliklərdən biri təcavüzün anlayışıdır. Məlum olduğu kimi, bugünə qədər beynəlxalq hüquqda fərdi cinayət məsuliyyəti məqsədləri üçün təcavüz anlayışı mövcud deyildi. 1998-ci ildə Roma Diplomatik Konferansında Beynəlxalq Cinayət Məhkəməsinin statutu qəbul edilən zaman təcavüz anlayışını formalaşdırmaq mümkün olmamışdır. Yalnız 2010-cu ildə Kampala'da keçirilən Birinci icmal konferansında belə bir anlayış formalaşdırılıb. Şöbə müdürü əlavə edib ki, qanun layihəsinin 3 ay müddətində hazırlanması nəzərdə tutulur. Yeni qanunun hazırlanması çox mühüm əhəmiyyət kəsb edir. Bu, ilk növbədə beynəlxalq miqyasda və dövlət daxili miqyasda həmin cinayətlərə görə, yəni soyqırım, insanlıq əleyhinə cinayətlər, hərbi cinayətlər, etnik təmizləmələr görə cəzasızlığın aradan qaldırılmasının qlobal kampaniyanın bir mühüm tərkib hissəsidir. Yəni biz bütün dünyaya bir mesaj göndəririk ki, biz bu cür cinayətlərin aradan qaldırılması, onların qarşısının alınması və cəzalandırılmasına mühüm bir töhfə veririk. Əlbəttə ki, Xocalı soyqırımı və Azərbaycan Respublikası ərazisində törədilən ermənilər tərəfindən vəhşicəsinə törədilən soyqırım, insanlıq əleyhinə cinayətlər, etnik təmizləmələrin İstintaqında, qarşısının alınmasında qanun şübhəsiz ki, mühüm rol oynayacaq. Qanun layihəsi təxminən 3 ay ərzində hazırlanmalıdır. Hazırda onun üzərində lazımı işlər gedir və şübhəsiz ki, qeyd etdiyim müddətə hazır olunacaq. Nailə İbrahim qızı Cəlil Rəcəbli, Səs TV. Belə bir qanun olsa, yaxşı olur.